Hörmətli izleyiciler, pensiyaların artırılmasını veya pensiya yaşının indirilmesini istəyirsinizsə, bu videoyu maksimum dərəcədə bəyənib şərh yazın ki, sayımızı bilək. Əliliyə görə, əmək pensiyasının məbləğinin hesablanması qaydası dəyişir. APA-nın məlumatına görə, bununla bağlı əmək pensiyaları haqqında qanuna dəyişiklik təklif edilir. Hazırda əliliyə görə, əmək pensiyasının sığorta və yığım hissələrinin hesablanmasında gözlənilən pensiya ödənişi müddətinin aylarının sayı sığorta davamiyyəti əmsalına vurulur. Sığorta davamiyyəti əmsalı əliliyə görə əmək pensiyası üçün tələb olunan sığorta stajı aylarının sayının 192 olan nisbəti şəklində müəyyənləşdirilir. Dəyişikliyə əsasən nisbət dəyişir. Beləliklə, əliliyə görə əmək pensiyasının sığorta və yığım hissələrinin hesablanmasında gözlənilən pensiya ödənişi müddətinin aylarının sayı sığorta davamiyyəti əmsalına vurulacaq və sığorta davamiyyəti əmsalı əliliyə görə əmək pensiyası üçün tələb olunan sığorta stajı aylarının sayının 192-yə deyil, 200-ə olan nisbəti şəklində müəyyənləşdiriləcək.